Reportaj saytı xəbər verir ki, Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin mətbuat katibi Bəxtiyar Məmmədov gələn ildə metroda təmassız ödənişlərin olacağının planlaşdırıldığını açıqlayıb. Hazırda işlər davam etdirilir. Sistem istifadəyə veriləndən sonra sərnişinlər ağıllı smart saatlardan, mobil cihazlardan, QR kodlardan və bank kartlarından istifadə etməklə ödənişi həyata keçirə biləcəklər. Biz bu işdə tələsmirik. Nəzərə almaq lazımdır ki, gündəlik metrodan 700 mindən çox sərnişin istifadə edir. Buna görə də təmassız ödənişlər detallı şəkildə öyrənilməlidir ki, istifadə zamanı hər hansı bir texniki problem yaranmasın. Sistem tam hazır olduqdan və onun tətbiqinə əminlik yarandıqdan sonra istifadəyə veriləcək deyə qurum rəsmisi bildirib.